kanalımıza hoş gelmişsiniz videonun. Ağadadaş Ağayev aralarında yaranmış mübahisə zamanı tanışına balta ilə xəsarət yetirməsi ilə bağlı yeni təfərrüat məlum olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məsələ ilə bağlı oxu aza bildirilib ki, iyulun 22-sində Bakı şəhər sakini olan Cəlilov ərizə ilə polisə müraciət edərək həmin gün saat 7 radələrində gözətçi işlədiyi özəl tibb müəssisələrindən birində olan zaman paytaxt sakini Ağadaş Ağayevin xulqanlıq zəminində onu söyərək təhqir etdiyini, əlindəki balta ilə onu hədələdiyini bildirib. Cəlilov daha sonra izahatında Ağadaş Ağayevin baltanı ona tərəf atan zaman orada çalışan Paşayevanın ayaq nahiyəsinə dəydiyini və xəsarət yetirdiyini də qeyd edib. Faktla bağlı Binəqədi rayon polis idarəsi araşdırmalara başlayıb.